may ayından başlayarak taxıl biçini həyata keçirilir. Bu günləri 88% taxıl zəmiləri biçilmişdir. Və demək olar ki, ənənəvi müddətdən biz artıq 10 gün qabaq, yəni ertələmişik. Respublika üzrə orta məhsuldarlıq 32 sentner təşkil edir. Amma bəzi rayonlarda da taxılçılıq üzrə bir sıra rayonlarda orta məhsuldarlıq hətta 40 sentner üzərindədir. Bu günləri Lerikdəyik, həm Lerikdə, Cəlilabadda və digər ətraf rayonlarda artıq taxıl biçini tamamlanmaqdadır və biz tezliklə bu proses Şəmkir, Şamaxı və Qobustan rayonlarında da bitəcəkdir. Bildiyiniz kimi kəndimiz yüksək dağ relyefinə malik bir ərazidə yerləşir. Hər il biz taxıl əkəndə çox böyük çətinliklərlə üzləşirdik. Keçmiş Sovet istalı olan Niva kombaynları məhsulumuzu yaxşı biçə bilmirdi. Çox əziyyətlər çəkirdik, əllə biçirdik bəzi yerləri. Çox şükür ki, bu il yeni kombaynlar bizim ərazimizə göndərilib. Bir hektara taxıl əkmişəm, inşallah bol məhsul gözləyirik. Gələn il biraz da çox əkərək, çalışarak ki, məhsuldarlığımız biraz da artıq olsun inşallah.